Xoş gördük dəyərli izləyicilərimiz. Sağlam yaşamaq proqramımız sizin içindir. Ekrana doğru yaxın, əyləşin. Yaxın bir saat ərzində ünsiyyətimiz davam olunacaq. Bugün də çox maraqlı mövzu hazırlamışıq. Çox dəyərli həkimlərimiz proqramımızın qonağı olacaq. Bu arada diqqətiniz bizdə olsun. Bəlkə suallarınız yaranarsa 404-1179 da əlaqə nömrəmiz. Zənglərinizi gözləyəcəm. Belə, biz bugün nələrdən danışacağıq? Proqramımızın qonaqları kimlər olacaq? Gəlin bərabər anonslarımızı izləyək. Sağlam yaşamağın bu dəfəki qonaqları cərrah, uroloq-androloq Tamirlan Əzizov. Bu dəfəki verilişimizdə prostat vəzinin xoşxəstəli böyüməsinin geniş yayılmasının səbəbləri, xəstəliyin əlamətləri, müayinəsi, müalicəsi və cərrahi əməliyyatları haqqında məlumat verəcəyik. Və tədris cərrahiyyə klinikasından dəvətli neurocərrah Tural Mustafayev olacaqlar. Fəqərəsi disk yırtıqları, fəqərə sürüşməsi və onurğa kanalının daralmasının cərrahi müalicəsindən bəhs edəcəyik. Həftə içi 5 gün ictimai kanalda biz sizinləyik. Belə, mövzularımız artıq bəllidir. Bu sahədə əgər suallarınız varsa və bizimlə ünsiyyətdə olmaq istəyirsinizsə, canlı efirimizə qoşula bilərsiniz. Belə, bir daha xoş gəldiniz. Biz artıq başladıq və qonağım da artıq studiyadadır. Onu məmnuniyyətlə təqdim etmək istəyirəm. Uroloq-androloq Tamirlan Əzizov bizimlə bərabərdir. Gəlin. Xoş gəldiniz. Necəsiniz? Xoş gördük. Çox sağ olun. Siz necəsiniz? Mən də yaxşıyam. Buyurun, zəhmət olmasa yerinizi alın. İlk dəfə olaraq biz proqramımızda sizinlə görüşürük. Necəsiniz? Çox sağ olun. Siz necəsiniz? Mən də yaxşıyam. Mövzumuzu hər halda indi təqdim etdik. İzləyicilərimizin xəbəri var ki, biz bugün nələrdən danışacaq? Uroloq-androloq proqramımızın qonağıdır və başlıca mövzumuz olacaq təbii ki. İstərsiniz sizin dilinizdən eşidək. Mən Tamirlan Əzizov, cərrah, uroloq, androloq. Hal-hazırda fəaliyyətimizi dövlət və özəl müəssisələrində davam etdiririk. Bugünkü verilişdə mövzumuz uroloji, androloji problemlərdən olan, aktual bir mövzu olan prostat vəzin adenoması yaxud da prostatın xoşxəstəli böyüməsi haqqında məlumat verəcəyik. Lakin bizim tərəfimizdən, yəni bütün androloji, uroloji əməliyyatlar həyata keçirilir. Amma başlıca mövzumuz prostat vəzi olacaq və düşünürəm ki, bu mövzu da sırf əks cinsin nümayəndələri üçün çox önəmli məsələlərdən biridir. Əgər suallarınız olarsa, bizə zəng eləyə bilərsiniz. Prostat vəzi biz bildiyimiz kimi yəni normal bir orqandır, eləmi? Yəni bu hər kəsdə var. Sadəcə olaraq irəliyən zamanda artıq bəzi dəyişikliklər olarsa, yəqin ki, özünü biruzə verər. Bəli. Biraz bu haqda danışaq. Nə deməkdir prostat vəzi? Mən diqqətinizə çatdırmaq istəyirəm ki, yəni dəfələrlə bizə xəstələr müraciət edərkən mənim prostatım var deyir. Təbii ki, bu yanlış bir yanaşmadır. Prostat zaten hər bir kişidə var. Prostat vəzi nədir? Prostat sidik kisəsinin alt qismində yerləşən, daxilindən uretra dediyimiz sidik kanalı keçən, təxminən çəkisi 18-20 qram olan, hər bir kişidə olan, qadında olmayan, ölçüsü və forması bəli, bizə şabalıdır xatırladan bir orqandır, bir vəzidir. Prostat vəzinin orqanizmində çox funksiyaları var. Əsas funksiyalarından biri də ürəmədə, yəni spermanın keyfiyyətinin yüksəldilməsində, yaxşılaşdırılmasında böyük rol oynayır. Və prostat vəzinin xəstəliklərini biz bir neçə qrupa bölürük. Birinci qrupa aid edirik prostatitlər, prostatın iltihabı xəstəliyi. Bu, adətən cavan nəsildə, erkən dövrdə müşahidə olunur. Bu prostatitlər də kəskin ola bilər, xroniki ola bilər, bakteriyaya bağlı ola bilər, bakteriyaya bağlı olmaya bilər. İkinci qrupa bugün bəhs edəcəyimiz ən geniş yayılmış problemlərdən olan prostat vəzinin adenoması, yaxud da prostat vəzinin xoşxəstəli böyüməsi, hiperplaziyası. Üçüncü qrupa daxil olan xəstəliklər isə prostatın kanseri, yəni xərçəngi aiddir. Prostat vəzin adenoması yaxud prostatın xoşxəstəli hiperplaziyası günümüzdə adətən 50 yaşından yuxarı kişilərdə rast gəlinməkdədir. Bu, irsi olaraq ötürülürmü, yoxsa? Etiyoloji səbəbləri arasında genetik faktor da var. Yəni, müəyyən bir gen loksunda dəyişikliyin baş verməsi və hüceyrələrin patoloji olaraq artıb çoxalması.
artıb çoxalması və bunun nəticəsi olaraq prostat vəzi adenomasının yaranması. Amma daha çox yaranma səbəbləri arasında hormonal nəzəriyyə üstünlük təşkil edir. Bəli. Çünki 50 yaşından sonra xayalarda inkretor funksiya zəiflədiyi üçün kişilərdə qadın cinsi hormonu olan estrogen androgenə nisbətən üstünlük təşkil edir. Və bunun nəticəsində qanadotrop hormon artır və buna uyğun olaraq da prostat vəzinin böyüməsi müşahidə olunur. 40 yaşından sonra bu xəstəliyin əlamətləri özünü biruzə verməyə başlayır. Yəni, bəlirtiləri olur. Amma xəstələr bizə, yəni, aydın şəkildə görünən simptomlarla 50 yaşda, təxminən 50 yaşdan sonra müraciət edirlər. Bizim tərəfimizdən aparılmış, yəni bu statistikaya əsasən, 50-60 yaş arasında olan 5 kişidən birində prostat adenoması var. Prostatın böyüməsi müşahidə olunur. Bu, yəqin ki, artıq gecikilmiş vəziyyətdə sizə gəlib müraciət etdikdən sonra bu statistik məlumatı əldə etmişsiniz, eləmi? Amma anladığım qədər gənclərdə artıq çox erkən vaxtlarda yarana biləcək artıq bir problem ola bilər. Prostatitdən başlayır ta prostat adenomasına qədər. Əgər gənc bir insanda prostatit baş verirsə, mütləq şəkildə bir uroloqa müraciət etməli, uroloqun nəzarətində olmalı, yəni vaxtında xəstəliyi müraciət edib müalicə etdirməlidir ki, sonrakı yəni dövrdə problemlər yaratmasın. Tamirlan doktor, indi biz adətən deyirik ki, hər zaman hər hansı bir problem baş verdikdə zamanında həkimə gedib müraciət etmək lazımdır. Ələ xüsusda gənc ikən, əgər bu kimi problemlə rastlaşırıqsa, hər hansı bir siqnalları var da yəqin ki, eləmi? Bəli. Hansı şikayətlər olur bax həmin o gənclərdə? Gənclərdə prostatit olanda daha çox aralıq nahiyəsində ağrının olması, CD-yə getmədə problemlər ola bilər, yandırma ola bilər, göynəmə ola bilər. Yəni, bunlar artıq özü bir siqnal verir ki, bir uroloq müayinəsində olmaq lazımdır. Belə də bir alışqanlığımız yoxdur ki, həmən bir problemimiz olar ki, həkimə müraciət edək. Sanki soyuq dəymə kimi bir düşüncə ilə bunu belə deyək də, daha da müddətini uzatmış oluruq. Amma əslində qalsa ciddi bir problem ola bilər, eləmi? Bəli, bəli. Bizə xəstələr müraciət eləyir. Yəni, onların dediklərini əsasən deyə bilərik ki, yəni onlarda bu problem uzun müddətdir var, sanki bunu normal olaraq qəbul edirlər. Müalicə edirlər, tutalım. Bəli. Ara bir bu şikayətlər aradan qaldırılır, sanki canım qurtardı, amma bir müddət sonra yenidən baş qaldırır. Doğru. Yeri gəlmişkən, zamanında gəlib müayinədən və müalicəni bitirdikdən sonra, irəliyən zamanlarda, tutaq ki, 40-50 yaşında bu prostat adenoması problemi ilə üzləşməsin deyə müalicəsini etsə belə, özünü sığortalamış ola bilərmi? Yox. Yoxsa yəni qaçılmazdır, sadəcə ağırlaşmanın qarşısını ala bilər. Prostat vəzinin adenoması yaxud da böyüməsi, yəni yaşlı hər kəsdə müşahidə olunmaz. Demək, əgər bu problem gənc ikən varsa, o mütləq şəkildə olacaq. Yəni, nəzarətdə saxlamalı daimi olaraq, adətən biz xəstələrə bu şəkildə istiqamət veririk ki, əgər ailədə, bir atada, əmidə, yaxın ailə üzvlərində prostat adenoması problemi varsa, 45 yaşdan sonra. Prostat vəzi adenoması yoxdursa, 50 yaşdan sonra ildə ən azı bir dəfə həmin şəxs uroloq müayinəsində olmalıdır. Heç bir şikayəti olmasa belə. Bizdə dəfələrlə olub, xəstələr müraciət edir, heç bir şikayəti yoxdur, amma araşdırdığımız zaman ciddi problemlər ortaya çıxmaqdadır. Biz prostatitin əlamətlərini söylədik. Tutaq ki, bir izləyici indi bizi izləyir, hardasa 40-50-nin üzərində bir yaşı var. Acaba məndə ola bilərmi? Onun şikayətləri nə ola bilər? Adətən prostatit çox gənc yaşlarda olur. 40-50 yaşından sonra prostat vəzinin adenoması olur. Xoşxəstəlik hiperplaziyası olur ki, bu zaman böyümüş prostat vəzi daxilindən keçən sidik kanalını sıxır. Bu zamanda əlamətlər meydana çıxmağa başlayır. İlkin olaraq xəstələr gecələr sidiyə bir neçə dəfə durma. Bəzən xəstələr hətta gecələr 10 dəfə sidiyə durduqlarda deyirlər. Təbii ki, gecə sidiyə 10 dəfə duran insan normal yuxu yatmadığı üçün ertəsi günü onun həyat keyfiyyətinin, həyat qabiliyyətinin aşağı düşməsinə səbəb olur. Sinir sisteminin pozulmasına gətirib çıxardacaq. Xəstələri çox narahat edən bir durumdur. Böyümüş prostat vəzi sidik kanalını sıxdığı üçün, onun keçiriciliyini pozduğu üçün, xəstə sidiyə getdiyi zaman sidik kisəsini tam boşalda bilmir. Qalıq sidik qalır. Normalda sidik kisəsini tam boşaltmaq lazımdır. Və istər-istəməz tez-tez? Bəli, gəlir, əyləşir, 10 dəqiqədən sonra, 15 dəqiqədən sonra xəstədə yenidən sidiyə çağırışlar olur. Eyni zamanda bu xəstələrdə kanalın keçiriciliyi pozulduğu üçün sidiyə getmə zamanı zorlanma,
güc vermə. Sidiyin ifrazı zamanı şırnağın azalması, zəifləməsi sidiyin şırnağının zaman keçdikcə hətta bu tam dayanmaya qədər, kəskin sidiyin ləngiməsinə qədər gələ bilir. Xəstələrdə yandırma, göynəmə, daha gec mərhələrdə gələrsə prostat vəzinin qanaması, sidikdə qanın olması, sidik kisəsinin daha təhlükəlidir. Sidik kisəsi sidik kanalından sidiyi xaric etməyə, daxilindəki sidiyi xaricə verməyə çalışır. Çox gərgin bir rejimdə çalışır. Prostat vəzi böyüdüyü üçün sidik kisəsi həmin sidiyi xaric edə bilmədiyi üçün kisənin böyüməsi, atoniyası, yəni tonusdan düşməsi, sidik kisəsi liflərinin degenerasiyası baş verə bilir. Sidik kisəsi divarında divertikullar ola bilir. Xəstə sidiyə getdiyi zaman sidik kisəsini tam boşalda bilmədiyi üçün sidik kisəsində qalıq qalır. Bu qalıq sidik təkrarlanan infeksiyaların yaranmasına səbəb olur. Qalıq sidik çöküntü verir. Sidik kisəsində daşların yaranmasına səbəb olur. Gec mərhələlərdə isə bu problem sidik kisəsindən daha yuxarı, yuxarı sidik yollarına, sidik axarına, böyrəyə doğru qalxır. Uretera hidronefroz dediyimiz bir problem. Yəni, sidik axarının genişlənməsi, böyrəyin genişlənməsi. Yəni, bu ta böyrə çatışmazlığına qədər, böyrək pielonefritinə, böyrəyin iltihabı prosesinə qədər gətirib çıxara bilər, əgər vaxtında həkimə müraciət olunmasa. Biz prostat vəzi adenomasından danışıq, dəyərli izləyicilərimiz. Bu dəqiqədən etibarən bizi izləyirsinizsə, xoş gəldiniz. Əgər suallarınız olarsa bizim dəyərli həkimimizə 404-11-79 əlaqə nömrəmiz. Və prostat adenomasının qarşısını almaqdan ötürü təbii ki, zamanında həkimə getmək lazımdır. Amma tutaq ki, bu əlamətləri olan bir pasiyent gəlib sizə müraciət etdi. Bunun diaqnostikası necə qoyulur? Ağlı bu prosedurdur mu? Təbii ki, xəstələr bizə müraciət edən zaman ilkin olaraq bizim tərəfimizdən xəstə qəbul olunur. Bir anamnez toplanılır, xəstənin şikayətləri bəli, dinlənilir. Xəstəni biz dinlədikdən sonra ən sadə müayinə üsullarından hesab elədiyimiz ultrasəs müayinəsi aparılır xəstəyə. Ultrasəs müayinəsi prostat vəzi adenomasında iki şəkildə aparıla bilər. Həm abdominal ultrasəs müayinəsi, yəni biz ona deyirik qasıq üstü nahiyədən, yəni qarın nahiyəsindən sidik kisəsində prostatın ölçülərinə, həcminə, çəkisinə baxmaq. İkinci aparacağımız ultrasəs müayinəsi növü transrektal, yəni düz bağırsaqdan daxil olunaraq ultrasəs müayinəsi vasitəsilə prostatın həcminin, çəkisinin, ölçüsünün qiymətləndirilməsindən ibarətdir. Digər müayinələrimiz xəstədə sidik və qan analizi nəticələrinin dəyərləndirilməsi, prostat spesifik antigen PSA dediyimiz bir analizə baxıb nəticəsini qiymətləndiririk və bu analizlərə baxdıqdan sonra lazım olarsa digər dərin müayinələr aparılır. Naftalandan Cəlil bəy bizim telefon xəttimizdədir. Hər vaxtınız xeyir olsun. Salam. Xoş gəldiniz. Buyurun, sualınız varsa səsləndirin. Həkimə sualım var. Mən prostat vəzindən mən müalicə almışam. Sidiyin təzqi yox idi həkim. Düz adenoma böyümə var idi. Analiz götürdülər. Yəni xoş xəstəlik və xəstəlik olmağına görə dedilər problemi yoxdur. Amma müalicə yazdılar həkim təzqi atmadı. Elə düz heç bir problem yoxdur. Gecə bir dəfə yaxşı yatanda heç çölə çıxmıram, sidiyə çıxmıram. Amma təzik zəifdir. İndi hal-hazırda naftalanda müalicə alıram. Elə televizora baxdım, gördüm, sizə bir maraqlanmaq istədim. Dinləsin, bizi dinləsin. Buyurun. Xəstədə təbii ki, bir ultrasəs müayinəsi ən azından əlində olmalıdır. Bir PSA dəyərinə baxmalıyıq. İndi xəstənin dediyinə görə onda xoş xəstəli gəlib, demək ki, PSA dəyəri normal ola bilər dediyinə əsasən. Təbii ki, bir uzi eləməliyik, prostat vəzinin, bayaq mən qeyd elədim, normal çəkisi 18-20 qramdır. Baxmaq lazımdır hal-hazırda xəstədə prostat vəzinin çəkisi nə qədərdir? Çəkisinə baxmaq lazımdır. Prostat vəzinin hansı payı böyüyüb? 3 paydan ibarətdir. 2 yan pay, 1 orta paydan ibarətdir. Adətən xəstələrdə şikayət olanda orta payın böyüməsinə daha çox müşahidə edirik biz. Prostatın, yəni orta payı böyüyür, sidik kanalının qarşısını bir klapan kimi kəsir və zəng eləyən xəstənin dediyi kimi sidiyin ifrazı zamanı onun şırnağının zəifləməsi müşahidə olunur. Təbii ki, xəstə müraciət etməlidir dediyimiz kimi prostatın çəkisinə baxmaq lazımdır.
Yeri gəlmişkən, hər halda bizi izləyən izləyicilərimizdən belə bir sual yarana bilər ki, acaba prostat vəzi adenoması, əgər varsa, irəliyən zamanlarda xərçəngə çevrilmə ehtimalı varmı? Prostat vəzi adenomasının yəni xərçəngə çevrilməsi haqqında heç bir məlumat yoxdur. Ümumiyyətlə, heç bir məlumat yoxdur. Xəstələr bizə müraciət eləndə biz PSA dəyərinə baxırıq. Normalda biz PSA-nı 0-4 aralığında qiymətləndiririk. Bəzən ola bilər ki, xəstədə 3 gələ bilər PSA dəyəri, yəni 4-dən aşağı gələr, amma bunu normal qəbul etmək düzgün deyil. Öncəki illərdə verdiyi PSA dəyərlərinə baxıb, onunla birlikdə müqayisə etmək lazımdır. Uroloq, androloq Tamirlan Əzizov bugün bizimlə bərabərdir, dəyərli izləyicilərimiz. Prostat vəzi adenomasından danışırıq və əməkdaşlarımız bugünlərdə Tamirlan doktorun çalışdığı məkanda olub və onunla bağlı bir sujetimiz var. Gəlin, onu izləyək, daha sonra söhbətimizi davam etdirəcəyik. Buyurun. Müəyyən əməliyyat görüntülərini də izlədik dəyərli izləyicilərimiz. Bu dəqiqədən etibarən bizi izləyirsinizsə, xoş gəldiniz. Uroloq, androloq Tamirlan Əzizov bugün bizimlə bərabərdir. Yeri gəlmişkən, əgər uroloq, androloqa ehtiyacınız varsa, ekranda gördüyünüz əlaqə nömrələrlə dəyərli həkimimizlə əlaqə saxlaya bilərsiniz. Artıq telefon xəttimizdə daha bir tamaşaçımız var. Hər vaxtınız xeyir olsun. Abad xeyir olsun. Xoş gəldiniz. Buyurun, sualınızı səsləndirin. Mən demək, doktorun sualım da, həkim. Demək, məndə prostat adenoması, hardasa 15 ilə yaxındır. 15 ildən yuxarı ola bilər. Mənim yaşım 75 olub. Maşallah. Mən demək, çox sorun. Mən pasiyan deyə bu dərman da keçirirəm, dərman atıram. Son illər duadart deyilən zatdır, həm tam sorazin, həm də ki duastreddir, onu siz yaxşı bilirsiniz. İndi mən bunu nə vaxt, nə qədər qədər mən bunu açmadım, nə qədər öyrənə kimi, yoxsa bunun başqa dərdindir. Mən hazırda bunu əvəz eləmişəm. Omniklə bir də ki, nax deyilən təzəzə çıxıb, bir dənə naxçıvanla bıraxılır dərman. Onları istifadə edirəm, həmən üzr məsələlər, o siliyə getməz üzr istəyirəm. Elənsi də məsələn təkrar olur. Mən bunu nə qədər, onu saxlayanda o saat siliyin axarına təsir edir. Bax, bunu necə olabilirsin bunu, bunu nə təsir olur? Aydın oldu mu? Aydın da. Təşəkkür edirəm, çox sağ olun, cavablandıracaq. Xəstə dərman müalicəsi alır. Bu arada 75 yaşlı bir izləyicimizdə, Allah uzun ömürlər versin. Aydın oldu ki, yəni dərman müalicəsini dayandırdıqdan sonra problemləri yəni təkrarlanır. Adətən dərman müalicəsini biz kiçik ölçülü vəzlərə ilkin olaraq təyin edirik və onun effektini gözləyirik. Effekti oldusa, dərman müalicəsi davam etməlidir. Ömrün sonuna qədər? Bəli. Effekti olmadığı təqdirdə cərrahi əməliyyat göstərişdir. Üzr istəyirəm, mən qaçırdım deyəsən o hissəsini. Əməliyyat olunubmu bizim? Yox, yox, əməliyyat olunmuyor. 75 yaşı var, böyük ehtimal ki, böyük vəzidir. Məsləhət olar ki, əməliyyat. Əməliyyat istəmirsə, tutaq ki, həmin dərmanları davam etsə, yararı dəyəcək mi? Əməliyyat istəmirsə, həmin dərmanlar onu qani edirsə, dərmanları qəbul etdiyi zaman heç bir problem yaşamırsa, qəbul edə bilər dərmanları. Davam edə bilər. Təşəkkür edirəm. Biz mövzumuzu davam etdirək. Bayaq biz diaqnostikasından danışdıq, müəyyən hissələr qaldı. Buyurun, davam edək. Xəstəni biz qeyd etdiyimiz müayinələrə göndərdikdən sonra, əgər PSA analizi yüksək gələrsə, mütləqdir ki, xəstə prostat biopsiyası olunsun. Prostatdan bir neçə tikə götürülərək histoloji müayinəyə göndərilir. Xərçəngə çevrilmə ehtimalı var mı, yox mu deyə? Nəticəsinə əsasən biz deyirik ki, bu xoşxəstəlidir, yəni adenomadır, yoxsa prostat xərçəngidir. Əgər biz bu biopsiyanı götürmədən
analizlərini düzgün qiymətləndirmədən xəstəni əməliyyat edib, sonra oradan çıxardığımız hissəcikləri analizə göndəririksə və onun nəticəsi bizə kanser gəlirsə, demək ki, bizim taktikamız yanlışdır. Demək ki, biz normal istiqamət seçməmişik. Əgər PSA dəyəri normal gəlirsə, tam adenoma diaqnozu təsdiqlənirsə, ondan sonra xəstəni əməliyyat eləmək mümkündür. Bu, doğru bildiyimiz yanlışlar silsiləsindəndir mi? Bəli, bəli. Və eyni zamanda xəstələr gecikmiş mərhələdə müraciət edərlərsə, böyrək çatışmazlığı problemi baş verə bilər ki, bunu araşdırmaq üçün ekskrator uroqrafiya dediyimiz bir müayinə götürmək məcburiyyətində qalırıq xəstələrdən. Böyrək çatışmazlığı varsa, mütləq kreatinin dəyərləndirilməlidir həkim tərəfindən və eyni zamanda qalxan və inən sistografiya dediyimiz bir müayinə var ki, həmin müayinələr vasitəsilə sidik kisəsinin divarında olan divertikul, daxilində olan daş, böyümüş prostat vəzinə məxsus görüntü, yəni həkim tərəfindən qiymətləndirilməlidir bu müayinələrə əsasən. Və bütün bu sadaladığınız müayinə üsulları da sizdə var? Çalışdığınız məkanlarda. Lap yaxşı. Dəyərli izləyicilərimiz, suallarınız olarsa bizə zəng edə bilərsiniz. 404-1179-da əlaqə nömrəmiz. Uroloq, androloq Tamirlan Əzizov bugün bizimlə bərabərdir. Biz prostat vəzi adenomasından danışırıq. Yetərincə aktual bir məsələdir. Yeri gəlmişkən ekranda gördüyünüz nömrələrlə də onunla əlaqə saxlaya bilərsiniz. Hər halda anladığım qədər, hər birimiz təbii ki, istəyirik ki, sağlam yaşayaq. Və əgər belə bir imkanımız varsa, təbii zamanında həkimə gedib müraciət etsək, hər hansı bir problemin qarşısını ala biliriksə, nə xoş bizə. Amma çox təəssüf ki, bizim hamımıza aiddir. Yəni, ən son anda gedib həkimə müraciət edirik ki, bu da bizim ziyanımıza çalışır. Xərçəng cavabı gələrsə də belə mənə elə gəlir ki, bu o qədər də qorxulu bir şey deyil. Yəni, digər orqanlarda yaranmış bədxəstəli şişlərdən nisbətən sanki daha rahatıdır. Yəni, zamanda əməliyyat edərsə... Bəli, bəli. Zamanında xəstə bizə müraciət edərsə, yəni həmin xəstəlik düzdür. Xərçəng cavabı gəlirsə analizlərə, nəticələrinə əsasən, ona yanaşma taktikası prostat vəzi adenomasına yanaşmadan tamamilə fərqlidir. Bir də zamanında gələrsə, bəli, eləmi? Bəli, zamanında gələrsə, tamam fərqli yanaşma ilə, tamam fərqli əməliyyatlar icra etməklə, yəni xəstəni sağaltmaq normal həyata geri dönməsinə səbəb olmaq mümkündür. Tamirlan doktor, sən bayaq bir fikir söylədiniz ki, prostat adenomasından gedəndə orada 3 pay var. Bəli. Baxılır ki, hansı hissəsində belə deyək də problem yaranıb. Acaba bu diaqnoz təsdiqləndikdə üçünü mü aradan götürürsüz, yoxsa bir payını mı götürürsüz, digər 2 pay qalır? Yox. Xəstələrin böyük qismində demək olar ki, 3 payın 3-ü də böyüyür. Və ona görə də biz əməliyyat sırasında hər 3 payı götürürük. Amma çox nadirən olur ki, xəstələrdə yan paylar normal olur, orta pay, öncə qeyd etdiyim kimi, böyüyərək sidik kisəsinin mənfəzinə doğru böyüyərək sidik kanalının başlanğıc hissəsini qapıyır, klapan kimi yolu kəsir və bu zaman yan paylar... Sidik axarını da qarşısına almış olur. Bəli, bəli. Və bu zaman yan paylar böyümədiyi üçün onların götürülməsinə ehtiyac yoxdur. İrəliyən zamanda həmin payların böyümə ehtimalı var mı? Bəli. Var. Bəli. Yəni, öncədən var. Özümüzü sığortalamaq üçün bir girişdə onları da götürmək o məntiqli deyilmi? Amma təbii ki, bu sizin sahənizdə. Əgər biz baxırıq, əlbəttə ki, biz əməliyyat sırasında öncə kamerayla girib, sidik kanalından daxil olub, böyümüş hissələrə baxırıq. Yəni, yan paylarda da böyümə varsa, yəni çox az da olsa, böyümə də varsa bizim tərəfimizdən götürülür o. Müasir zamanda tibbin inkişafı dövründə təbii ki, qapalı əməliyyatlar üstünlük təşkil edir. Bu əməliyyatlarda necə? Qapalı əməliyyatlar mı icra edirsiniz, yoxsa açıq üsulla mı? Bəli, öncə onu qeyd edim ki, xəstələr bizə müraciət edəndə biz vəzin çəkisinə əsasən hansı müalicəni seçməliyik? Yəni, konservativ dərman müalicəsimi ya cərrahi müalicəmi? Vəzin ölçüsü kiçik olduğu halda biz xəstələrə dərman müalicəsi təyin edirik. Demək ki, müalicəyə tabi olunan bir problem. Bəli, bəli. İlkin mərhələlərdə tamamilə, yəni 100% müalicəyə tabi olan bir problemdir bu. İstifadə etdiyimiz dərmanlar iki qrupdur. Yəni, birinci qrup alfa blokator dediyimiz dərmanlardır ki, bunların işi sadəcə sidik kanalını açmaqdan ibarətdir. Sidik kanalının keçiriciliyinin bərpa olunmasından ibarətdir. Prostat vəzinin ölçülərinə heç bir təsir göstərmir. Sadəcə kanal açır. İkinci qrup dərmanlarımız isə prostat vəzinin ölçüsünü kiçiltməkdən ibarətdir işi.
müasir dövrümüzdə hər iki dərmanın kombinasiyası olan dərmanlar mövcuddur. Həm sidik kanalının keçiriciliyini bərpa eləyir, həm prostat vəzinin ölçüsünü kiçildir. Düzdür, biz bu sonuncu qeyd etdiyim dərmanı adətən yaşlı insanlara təyin eləyirik. Çünki bunu daha böyük vəz olan insanlara, eyni zamanda ona görə yaşlı insanlara təyin edirik ki, bu dərmanların cinsi zəiflik yaratma ehtimalı var. Ona görə adətən 70 yaşından, 75 yaşından yuxarı insanlara bu dərmanları təyin eləyirik. Əgər xəstədə yaranmış problem dərman müalicəsinə tabi olmursa, xəstə şikayətləri olduğu kimi qalırsa, o zaman biz cərrahi əməliyyat yolunu seçmək məcburiyyətində qalırıq. Pasiyent cərrahi əməliyyat yolu ilə bu problemi aradan qaldırmaq istəmirsə və uzun illər boyu bu dərmanları qəbul etmək, yəni bir ziyanı ola bilərmi yanaşı digər orqanlara və yaxud da ki, artıq orqanizm alışqanlığı ola bilərmi ki, təsir olmaz? Adətən, yəni xəstə o zaman əməliyyatı istəməyə bilər ki, yəni, dərman müalicəsinin effektini görsün. Aha. Xəstə dərman müalicəsinin effektini görmürsə, bu xəstədə prostat böyüyüb, sidik kanalını tam tutursa, kəskin sidik ləngiməsi baş verirsə, xəstə sidiyə gedə bilmirsə, bu məcburdur. Yəni, Əlbəttə. Burada mütləq göstərişdir ki, əməliyyat olunmalıdır, sidik kanalının keçiriciliyi bərpa olunmalıdır. Əlbəttə ki, biz baxırıq vəzin çəkisinə. Əgər vəzin çəkisi 80 qrama qədər, 90 qrama qədərdirsə, yəni 4 dəfə, 5 dəfə artıbsa, bunu müasir, qapalı yolla, heç bir kəsik olmadan, qan, tikiş olmadan, qapalı üsulla, sidik kanalından daxil olmaqla, yəni xəstədə heç bir hissiyyat olmur xəstədə, sidik kanalından daxil olmaqla həmin böyümüş sidik kanalının keçiriciliyini pozmuş prostat hissəciklərinin qaşınıb çıxarılması mümkündür. Əgər xəstə gec mərhələdə gəlirsə, vəzin çəkisi 200 qram, 250 qram, bizim təcrübəmizdə olub 500 qram, 550 qram, o zaman artıq biz açıq əməliyyat qərarını vermək məcburiyyətində qalırıq. Təbii ki, qapalı əməliyyatlarımız fərqlidir. Tur prostat dediyimiz transuretral rezeksiya, az öncə qeyd elədiyim sidik kanalından daxil olmaqla. Digər bir müalicəmiz var qapalı üsulla, green light dediyimiz yaşıl lazer prostatın sidik kanalı keçiriciliyini pozmuş hissəsinin buxarlandırılmasından ibarətdir. Bu üsulun çatışmayan cəhəti ondan ibarətdir ki, prostat vəzinin həmin hissəsinin buxarlandırılması zamanı bizim əlimizdə histoloji müayinə üçün material olmur. Və prostat vəzi əməliyyatlarından qapalı və ən müasir üsul FOLEP əməliyyatı dediyimiz üsuldur. FOLEP əməliyyatında istənilən demək olar ölçüdə vəzin, yəni kənarlaşdırmaq, orqanizmdən xaric eləmək mümkündür. Çox sağ olun. Çox önəmli bir məsələlərə bugün toxunduq və çox maraqlı bir məqamları da söylədik. Düşünürəm ki, hər birimiz sağlam yaşamaq istəyiriksə, vaxtında həkimə müraciət edək və bu kimi suallarınız olarsa bizim redaksiyada əlaqə saxlaya bilərsiniz. Tamam, doktor, çox sağ olun ki, gəldiniz. Bugün sizinlə tanış olmaqma çox məmnunam. Ümidvaram ki, digər proqramlarda yenidən sizinlə görüşərəcəyik. Çünki urologiya və andrologiya sahəsi çox genişdir. Bizim digər də çözülməyən problemlərimiz var ki, o haqda da mütləq danışmalıyıq ki, hər kəs yararlana bilsin. Bugünlük sizinlə vidalaşırıq və qısa aradan sonra dəyərli izləyicilərimiz yenidən bərabər olacaq.